Dostlar salam. Sizin irada teliniz yenidən sizinlədir. Və yeni mövzularla, yeni nağılla. Uşaqlar, bugün mən sizə ilk olaraq öyrənəcəyimiz bölümdə təbiət hadisələrindən danışacağam. Təbiət hadisələri nə deməkdir? Zəlzələ, qasırğa, tufan, daşqın və s. bunlar təbiət hadisələri adlanırlar. İndi mən bir-bir onların adlarını çəkəcəm və izah eləyəcəm ki, hansı təbiət hadisəsi necə olur, təbiətə necə təsirini göstərir. Zəlzələ yerin altında, torpağın altında, yeraltı təkanlardan yaranır. Yerin altında, yəni hava püskürməsi olur, hava qalır ki, o hava bir yerdən başqa yerə gedir. Və yerin altında təkan yaradır ki, yer titrəyir, buradan da zəlzələ yaranır və dağıntılar olur. Təbiətə zərər vurur. Sonra başqa təbiət hadisəmiz bizim qasırğadır. Qasırğa nədir uşaqlar? Qasırğa güclü küləkdir. Elə güclü külək olur ki, vıy eləyir, qasırğa olur və ağacları, binaları öz cənginə alır, uçurdur. Bax, buna qasırğa deyirlər, bu da təbiət hadisəsidir, qasırğadır. Sonra bizim başqa bir təbiət hadisəsi nədir? Daşqınlar. Daşqın nədir? Daşqın, yəni sel gəlir, çaylar daşır, çoxlu yağış yağır, çaylar daşır, sel yaradır və bu sellər də təbiətə, insanlara zərər vurur. Əgər çox həddindən artıq olursa, əlbəttə bu da zərər vurur. Bu təbiət hadisəsi də deməli öz zərərini bu cür vurur. Sonra bir də qaldı təbiət hadisələri arasında uçqunlar. Uçqunlar nədir? Yəni ki, bir yerdə torpaq sürüşməsi baş verir. O torpaq sürüşür, orada uçqun yaranır. Və yaxud qar uçqunu, çoxlu qar yağan yerlərdə qar birdən-birə uçur, dağılır, tökülür, yenə məsələn evlərə, həyətlərə, təbiətə zərər vurur, heyvanlara zərər vurur. Bax, bu da təbiət hadisəsi sayılır. Uşaqlar, deməli, biz bugün təbiət hadisələri barədə öyrəndik. Ancaq bizim ölkəmizdə belə təbiət hadisələri, belə qorxulu hadisələr olmur. Çünki Azərbaycan çox gözəl iqlim şəraitinə malik bir ölkədir. Və bu təbiət hadisələri uzaq yerlərdə olur uşaqlar. Yəni, bunlardan qorxmağa, çəkinməyə dəyməz. Mən sadəcə bunları sizi ümumi məlumatınız olsun deyə sizə anlattım. Hə, bir təbiət hadisəsi də yadımdan çıxdı uşaqlar. Bir təbiət hadisəsi də var ki, o təbiət hadisəsi də ildırımdır. Yağış yağmazdan öncəki göydə ildırım çaxır. Bax, o ildırım çaxmalar da müəyyən yerlərə, obyektlərə ildırım vurub öz zərərini yetirə bilir. Yəni, ildırım da təbiət hadisəsi sayılır. Öyrənəcəyimiz bu qədər. Biz təbiət hadisələrini öyrənmiş olduq. Və indi mən sizə pişik haqqında, geçik bir pişik haqqında güzel bir hekayə oxuyacağım. Ona görə də musiqimizi mən pişik musiqisi qoyuram. Balaca pişik. Ona qulaq asasa biz nağılımızı oxuyaq. Və bu hekayəmizi də bizim üçün uşaqlar. İcazə ver quzum, icazə ver səs verim acca. Uşaqlar pişiyin mağzını eşitsin. Pişik. Balaca pişik. Hə, uşaqlar, siz buna qulaq asarsınız. Və mən oxuyacağım hekayə də, pişik haqqında hekayəni də bizim yazıçımız Sevinç Elsevər yazıb. Uşaqlar üçün şeirlər yazır, hekayələr yazır. Qulaq asaq uşaqlar. Pişik balası da süd içir. Balaca Nilufər süd içməyi xoşlamırdı. Ata-anası, nənə-babası hər səhər Nilufərə bir stəkan süd içirtmək üçün dil tökürdülər. Hər dəfə Nilufər başını buluyur, südlə dolu stəkanı anasının əlində görən kimi qaçıb stolun altında gizlənirdi. Ay Nilufər! Nilufərin südü xoşlamaması evdə hamını dilxor eləmişdi. Çünki südün uşaqlar üçün nə qədər faydalı olduğunu böyüklər yaxşı bilirdi. Bir də
dəfə Nilufər bərk soyuqladı. Yəni, soyuqda idi, xəstələndi Nilufər. Öskürməyə başladı. Həkim onu müayinə edib, hər sabah bir stəkan süd içməyi məsləhət gördü. Anası məyus-məyus başını buladı. Nilufər süd içməyi xoşlamıra, içməyəcək. Həkim dedi, bəs Nilufər acı dərmanları xoşluyur. Həkim qızcığazın başını sığallayaraq bir də soruşdu, Nilufər, sən acı dərman içməyi xoşluyursan? Nilufər dedi, südü də, acı dərmanları da xoşlamıram, xoşlamıram, xoşlamıram. Vay, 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 ay Nilufər. Həm də özü nazlana, nazlana deyir. Axı, sən xəstələnmişsən, ay Nilufər, sənə süd lazımdır axı içmək. Sən niyə belə təsdiq eləyirsən? Nəysə, onlar xəstəxanadan evə qayıdanda qar yağmağa başlamışdı. Vay, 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 hava soyuldu, qar yağır. Birdən Nilufər anasının əlini buraxıb dayandı. Səkinin kənarında, yəni yolun qırağına səki deyirlər də uşaqlar, adamlar yeriyən yerə səki deyirlər. Səkinin kənarında soyuqdan büzüşüb tir-tir titrəyən pişik balasına sarı qaçdı. Pişik balası ac idi. Az qala donmuşdu. Gözlərini gah yumur, gah açırdı. Miyoldamağa da hey yox idi. Vay, vay, vay. Anası pişik balasını evə aparmağa icazə verdi. Evə çatan kimi ana soyuducudan süd çıxarıb qızdırdı. Balaca bir nəlbəki də bala pişiyin qabağına qoydu. Pişik balasının isti otaqda get-gedə keyi açılmışdı. O, qabağına qoyulan südü ağac gözlüklə içdi. Birazdan otaqda o yan bu yana qaçmağa başladı. Bunu görən Nilufər anasını səsləyib bir stəkan süd istədi. Ana sevincək südün dalınca qaçdı. Nilufər südlə dolu stəkanı başına çəkib dedi. Çox dadlıdır ana, bundan sonra mən hər gün pişiyimlə süd içəcəm. Ay səni Nilufər! Uşaqlar, gördünüz Nilufər süd içməyi necə öyrəndi? Süd çox xeyirlidir. Süd içmək lazımdır. Əgər ana deyirsə, südü iç, deməli, içməliyik. Ananın sözündən çıxmaq olmaz axı uşaqlar. Böyüklərin sözünü eşitmək lazımdır. Və Nilufər həmin gündən sonra heç vaxt xəstələnmədi. Uşaqlar, bu nağıla da görə biz Sevinc Elsevərə öz dərin minnətdarlığımızı bildiririk. Və mən sizlə sağollaşıram. Sizlə yenə mən idim, sizin İradə Aytel.